Salam kızlar, bugün mən sizə ziyafət, yeni il, karnaval üçün nəzərdə tutulan rəngarəng, parıltılı makyaj göstərəcəm. Gözümün kölgələrini vurmamışdan öncə mən gözümü primerlə boyuyuram. İlk öncə bütün göz qapağıma mən mat ağ rəngi tətbiq edirəm. Daha sonra isə tərpənən göz qapağına parıltılı, şimirli göz kölgəsi vururam. Bunları bitirəndən sonra liner çəkmək lazımdır. Liner biraz uzun olsa daha yaxşı olar. Liner çəkiləndən sonra tünd çəhrayı rənglə gözünün dərinliyini vuruqlamaq lazımdır. Bu dərinliyi daha da güclü etmək üçün ikinci mərhələdə daha tünd bənövşə rəngdən istifadə etmək lazımdır. Nəzərinizə çatdırım ki, dərinliyi tam axıra kimi vurmaq lazım deyil. Yalnız gözlərinin qırağına qədər vurmaq lazımdır. Təbii ki, mən sarışın xanım olduğuma görə kiprilərim ağ rəngdədir. Ona görə də kiprilərimi tuşla boyuyuram. Kölgələri hazırdır. Biz keçid alırıq kiprilərə. Kiprilər fərqli olur. Mən gözləri uzun göstərən kipriklərdən istifadə edirəm. Beləliklə kipriklər vuruldu və mütləq üstündən liner vurulmalıdır ki, yapışdırılan hissələri görsənməsin. Keçid alırıq gözümüzün alt qapağına. Gözümün altına mən göy göz kirşanından istifadə elədim. Gözümün içini isə qara karandaşla boyuyuram. Daha sonra isə qaşlarımı mən açıq saçlarıma uyğun olan tonlu karandaşla boyuyub, daha sonra isə boşluqları açıq qəhvəyi qaş gölgələri ilə doldururam. Üzüm artıq hazır olduğuna görə mən sadəcə tonun üstünə tünd konsilerlə biraz konturing etmək istəyirəm. Bunların hamısını rastuşovka eləyirəm. Bilmirəm Azərbaycan dilində necə deyilir bu sözə. Və rəngsiz HC pudra tətbiq olunur. İndi isə dodaqlar. Dodaqlar bir neçə versiyada olacaq. Tünd, gavalı və yaxud da ki, çernil pomadan vurursunuz. Daha sonra isə tora oxşar istənilən materialı dodağınıza qoyub, onun üstündən parıltılı gümüşü, mirvari rəngdə göz kirşanlarından istifadə edirsiniz və nəticədə bu. İkinci növləri isə siz özünüz görürsünüz. Son nəticədə mən qərara gəldim ki, mənim dodaqlarım çəhrayı rəngdə olacaq. Dodaqları daha da yekə eləmək üçün dodaqların kənarını həmin dodaq boyamın bir neçə ton tünd rəngindən istifadə edirəm. Bax belə, əgər video sizin xoşunuza gəldisə, mütləq like düyməsini basın. Like düyməsini basmısınızsa, abunə olmağı unutmayın.